Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 27 sentyabr, Anım günü ərəfəsində sosial şəbəkələrin Rusiya segmentində təxribatlar başlayıb. Bakupost az-Musavad.com-la istinadla xəbər verir ki, bu barədə Azərbaycanın Rusiyadakı diasporu xəbərdarlıq edib. Rusiyanın Sankt-Peterburq şəhərində bəzi anonim qüvvələr sosial şəbəkələr vasitəsilə milli ədavəti qızışdırmaq cəhdinə başlayıblar. Qeyd edək ki, 27 sentyabr Azərbaycanda Anım günü, 44 günlük vətən müharibəsinin başlanğıc tarixi kimi qeyd olunur. Hazırda ölkə daxilində həmin günlə bağlı hazırlıqlar davam edir. Məlumata görə təxribatçı qüvvələr həm azərbaycanlıları, həm erməniləri, həm də Peterburq şəhər hakimiyyətini prosesə cəlb etməyə çalışırlar. Bu isə açıq-aşkar təxribat kimi qiymətləndirilir. Xatırladaq ki, 8 avqustda Ermənistan və Azərbaycan Vaşinqtonda döyüşlərin dayandırılması ilə bağlı birgə bəyanat imzalayıb. Rusiya Xarici İşlər Nazirliyi də Prezident İlham Əliyev və Ermənistan Baş nazir Nikol Paşinyanın ABŞ-da keçirilən görüşünü müsbət qiymətləndirib.